Xalq artisti Səməd Səmədovun birinci həyat yoldaşı Zərfə xanım uzun illərdən sonra ortalığa çıxıb dəhşətli faktların üstünü açıb. Zərfə xanım Xəzər Magazin verilişində əri Səməd haqqında şok xəbərlər verib. 16 yaşında Səmədlə ailə həyatı qurdum. 9 aydan sonra bizim oğlan övladımız dünyaya gəldi. Ailə həyatımız cəmi 5 il sürdü. Bundan sonra biz ayrıldıq. Aramıza isə Səmədin ikinci arvadı İradə xanım girdi. O İradə ilə evlənəndən sonra bizi tamamilə unutdu. Öz oğlunu belə görməkdən imtina edən Səməd onunla bu illər ərzində bir dəfə də olsa maraqlanmadı. Bir gün oğlum Emin atası Səmədi görməyə getdi. Qapını isə arvadı İradə açdı. O oğluma söylədi ki, nə oldu atam məşhurlaşıb varlanandan sonra yadına düşdü? Bu sözlərdən pərişan duruma gələn Emin bu həyatda çox əziyyətlər və ağır günlər yaşadı. Ata qayğısına möhtac qalan Səmədin ilk övladı Emin həyatdan nəhkam köçdü. Zərfə xanım iddia edir ki, Səməd hətta oğlunun yas mərasiminə qırmızı pəncəyə də gəlib. Özünü elə aparıb ki, sanki onun oğlu deyil. İstəmirik bizim yolumuzu onunla bir tutsunlar. O başqadır, biz başqa. O etdiklərini biz etdiyimizi də o edə bilməz. Axşamazın məlumatına görə bu sözlərin müğənnilər Sevil və Sevinç Səfərova ATV Magazin Anlarla verilişinin açıqlamasında deyib. Əkizlər müğənni Damla ilə küsürlüklərindən bəhs ediblər. Bacılar bildirib ki, buna səbəb Damla ilə eyni səhnəyə çıxmaqdan imtina etmələri olub. Məkin olaraq restoran zəng edir ki, sizə konsert etmək istəyirik, flankəslər də olacaq. Deyirik ki, biz olmayacaq. O şəxslər 1000 istəyirsə, biz 10000 istəyirik. Buna gücünüz çatmayacaq. Bizim üçün solo konsert edin. Bu şərtləri onları bəyənmədiyimiz üçün yox, gördüyümüz işə hörmətlə yanaşdığımız üçün qoyuruq. Flankəslər olacaqsa, biz olmayacaq demək qudurğanlıq deyil. Damla incəyirsə özü bilər. Özünə başa salmışıq ki, incimə. Hansısa 20000-ə yox demiş isə, özümüzü daha yüksək səviyyədə görmək istədiyimiz üçündür. Sən də bizim kimi olmaq istəyirsənsə, bu cür et. İldə 50000 az qazanacaqsan, amma yaxşı yerdə olacaqsan. Statın sonu. Elə ən yaxşısı müğənni ilə ailə qurmaqdır. İşləyir, qazanır, yeyirsən. Hər bir ailədə söz-söhbət, dedikodu, dava da var. Hətta münasibətlər də qopur, boşqab da atılır. Amma bizim ailədə söz-söhbət mənim sənətimə görə olmur. Ola bilər ki, anar kobudluq edər. Mənim xoşuma gəlməz. Axşamazın məlumatına görə bu sözlərin müğənnini Zeynfirə İbrahimova Showtime verilişində açıqlamasında deyib. İdmançı Anar Heydarovla ailəli olan sənətçi aralarında tez-tez mübahisələr olduğunu etiraf edib. Sənətlə ailə həqiqətən çətindir. Onu da bacarmaq hər qadının və kişinin işi deyil. İndi eləsi var ki, dünən ailə qurub, əri deyib ki, oxuma o da razı olmayıb boşanıb. Bu düzgün deyil. Etibar qazanmaq, hörmət saxlamaq lazımdır. Nə olsun ki, sən çox qazana bilərsən, amma ailədə evinin xanımı, uşaqların anası olmalısan. Mənim fikrimcə ailəni qoruyub saxlamaq çətindir və məsuliyyət tələb edir. Onun da öhdəsindən bacardığım qədər gəlirəm. Mən harasa gedəndə yoldaşım bilir, çünki özüm öncədən xəbərdar edirəm. Biraz bizim xanım müğənnilərdə adət halını alıb, azadlığa çıxmaq istəyirlər. Mən də azad yaşayıram, amma harasa gedəndə yoldaşıma deyirəm. Bəziləri bundan sıxıntı çəkir. Aramızda yüngül söhbətlər olur. Məsələn, arada görürəm ki, Anar Instagramda mesaj bölməsində qızlarla yazışır. Onda çox əzab keçirirəm. Müğənni Gülla Zeynallı son vaxtlar verilişlərə getməməsinin səbəbini açıqlayıb. Axşamazın məlumatına görə, evimin qonaqları verilişinə gələn sənətçi bildirib ki, qalmaqaldan qaçır. Verilişlərimiz ancaq qalmaqal istəyir. Adam əziyyətlə, dişi dırnağı ilə bu səviyyə gəlib çıxıb. Mən bu reyting xətrindən onu qurban vermək istəmirəm. Hər gün verilişə çıxa bilərəm, amma bunu istəmirəm. Dəvət olunanda soruşuram, qonaq kimdir, mövzu nədir? Bu böyüklük kimi çıxmasın, qalmaqal olan verilişə getmək istəmirəm. Çünki proqramdan sonra günlərlə yazacaqlar. Həyat yoldaşı idmançı Kamil Zeynallı ilə bağlı sual Gülaya səhvləşdirib. Kamil də, mən də tək olanda işdən sual verirlər. Bir yerdə olanda ailədən danışırlar. Bu mənə maraqlı deyil, səhnəyə gəlməmişəm ki, şəxsi həyatımdan danışam. Məni verilişə çağıranda sənətimdən danışam. Statın sonu. Mərhum xalq artisti İlhamə Qulyevanın ölümündən 2 il ötsə də, miras davası səngimək bilmir. Milliyyət xəbər verir ki, İlhamə Qulyeva sağlığında, varisi olaraq efirlərdə oğlunun adını çəksə də,
Xanım sənətkarın ölümündən sonra mal-mülkü İradə və Gülbahar bacılar arasında bölüşdürülüb. Bu barədə Əlmir Əliyev səhər-səhər verişində danışarkən deyil. Müğənninin növbəti açıqlaması isə hər kəsi məyus edib. Əlmir Əliyev İlham Əqliyevanın oğlu Orxan Nadirovun həyat yoldaşından ayrıldığını bildirib. Bunu eşidən aparıcı və qonaqlar təəccüblərini gizlədə bilməyib. Əlmir Əliyev ayrılığa səbəb kimi ölümündən sonra İlham Əqliyevanın mirasından Orxana pay çatmamasını göstərib. Qeyd edək ki, Orxanın Arifə adlı xanımdan 4 yaşlı Ruslan adlı bir oğlu var. Verilişdə qonaq olan əməkdar artist Firuzə İbadova, efirdə mərhum xalq artisti İlham Əqliyevanın ona borcu olduğunu deyib. Mənim əgər alacağım varsa, nəyə görə ala bilmirəm? Axı mən heç kimə gedib demərəm, mənə bu qədər pul lazımdır. Həmişə mən hamıya əl tutmuşam, hamını mən çatdırmışam ağ günlərə. İndi niyə qara gündə qalmalıyam? Axı mən öz pulumu, öz malımı istəyirəm. O gəlir aldadır, məni bu gəlir aldadır. Nə qədər olar? Daha sonra aparıcı Ergiz Əkbər bu məsələ ilə bağlı fikrini səsləndirib. İlham Əqliyeva mənim yanımda dedi ki, Firuzə, pul sənə satacaq. Sonda isə Əlmir Əliyev İlham Əqliyevanın bankda 380 min pulu olduğunu bildirib. Azərbaycan polisinin 100 illik yubiley ərəfəsində keçirilən hər addım yola bu şərəfli tarixin hər gününə boylanıb baxanda vətənə sədaqət, dövlətə, dövlətçiliyə, xalqa sədaqətin nümunəsini görürük. Torpaqlarımızın müdafiəsində şəhid olan, eləcə də ölkədə cinayətkarlığa qarşı mübarizədə qayda qanunun qorunması və ictimai tərkəzliliyin təmin edilməsi vəzifələrini yerinə yetirərkən mərdliklə həlak olan polislərimizin keçdiyi yol heç zaman unudulmayacaq. 1997-ci il martın 11-də Siyəcəndə ağır cinayət hadisəsi baş verdi. Rayon polis şöbəsində şəhər sakini Əlişir Tağıyevdə odlu silah olması barədə daxil olan məlumatın yoxlanılması ilə əlaqədar əməliyyat qrupu həmin şəxsin yaşadığı ünvanı getdilər. Qrupa isə rəis mavini İmran Mustafayev rəhbərliyə edirdi. Hazırda rayon polis şöbəsinin rəis mavini işləyən polis polkovnik leytinantı Arzu Rızayev isə 1997-ci ildə əməliyyat müvəkkili kimi çalışırdı və o da əməliyyat qrupunda idi. 50 silahlı cinayətkar onu zərərsizləşdirməyə gələn polisləri avtomatdan açılan güllələrlə qarşılayır. Əlişir Tağıyev ilə üzbəüz gələn cinayət axtarış bölməsinin əməliyyat müvəkkili Taşkın Turabov onu zərərsizləşdirməyə cəhd etsə də qəfil atəşə tuş gəlir. Xəstəxanaya çatdırılsa da həkimlərin səylərinə baxmayaraq Taşkın Turabovun həyatını xilas etmək olmur. O, öz polis yoldaşlarının həyatını xilas etmək üçün öz canını fəda edir. İş yoldaşlarının yaddaşlarının daimi həkk olunan Taşkın Turabov bu gün də unudulmur. Rayon polis şöbəsinin girişində Taşkın Turabovun əziz xatirəsinə həsr olunmuş güşə yaradılıb. Polis şöbəsinin yerləşdiyi küçəyə isə Daşqın Turabovun adı verilib. Qeyd edək ki, Daşqın Turabov Azərbaycan teatrının görkəmli nümayəndəsi, xalq artisti Həsənağa Turabovun oğlu idi. Bakıda güclü yanğın hadisəsi baş verib. Fövqəladə Hallar Nazirliyindən millaza verilən məlumata görə, yanğın Bakı şəhəri Xətai rayonu Zıx şosesi 13 ünvanında yerləşən Respublika narkoloji dispanserində baş verib. Yanğın xəstəxananın daimi yataq xəstələrinin müalicə aldığı ikinci şöbəsində baş verib. APA xəbər verir ki, pasiyentlərin əksəriyyəti yanan binadan təxliyə olunub. Hadisə yerinə Fövqəladə Hallar Nazirinin müavini General Leytinat Etibar Mirzəyev, Dövlət Yanğından Mühafizə Xidmətinin rəisi General Mayor Füzuli Əsadov gəlib. Fövqəladə Hallar Nazirliyindən millaza verilən məlumata görə, Bakı şəhərinin Xətai rayonunda Respublika Narkoloji Mərkəzində baş verən yanğın saat 08:18-də məhdudlaşdırılıb. Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomi Birliyindən APA-ya bildirilib ki, ilkin məlumata əsasən 30 nəfərədək şəxs ölüb. Hadisə zamanı xəsarət alan 4 nəfər isə xəstəxanaya yerləşdirilib. Onlardan 3 nəfər 1 saylı klinik tibbi mərkəzin toksikologiya şöbəsindən, 1 nəfər isə 3 saylı şəhər klinik xəstəxanasına yerləşdirilib. APA xəbər verir ki, hadisədən sonra Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarov, Daxili İşlər Naziri Ramil Usubov, Baş Prokurorun birinci müavini Rüstəm Usubov, Xətai rayon İcra Hökumətinin başçısı Razim Məmmədov hadisə yerinə gəliblər. Dövlət rəsmiləri hadisə yerinə baxış keçiriblər. Meyxanaçı Aydın Xırdalanlının Respublika Narkoloji Mərkəzindəki yanğından təsadüf nəticəsində sağ qalması barədə yayılan məlumat meyxanaçını qəzəbləndirib. Yeniçağ az açıqlama verən Xırdalanlı qəzəbini belə ifadə edib. Xəbər yayılıb ki, güya son anda qurtulmuşam. Mən məgər şərəfsizsəm ki, diri-diri yanan insanları qoyub qaçıyam. Mən orada 8 gün əvvəl müalicə olunmuşam. Ayaqdan özümə gələ bilmirəm. Hamı narahatdır, zəngidi bağlayırlar. Başa sala bilmirəm ki, yanğın zamanı orada olmamışam. Mənim barəmdə belə xəbərlər yaymayın, insanların gözündən düşmək istəmirəm.
Xatırladaq ki, bugün Respublika Narkoloji Mərkəzində yanğın baş verib. Tanınmış mexanizmdan da həmin yanğından son anda qurtulduğu barədə xəbərlər yayılıb. Xəbər verdiyimiz kimi, bugün martın 2-sində səhər saatlarında Xətai rayonunda yerləşən Respublika Narkoloji Mərkəzində güclü yanğın baş verib. Yeniçə Ağazın əldə etdiyi məlumata görə, hadisə zamanı tanınmış rapper Elşad Xosedə narkoloji mərkəzdə olub. Məsələ ilə bağlı rapperlə əlaqə saxlanılıb və o faktı təsdiq edib. Səhər xəbəri eşidən kimi dəhşət içində hadisə yerinə qaçdım. Çünki mənə doğma olan dostum orada müalicə olunur. Xoşbəxtlikdən həmin oğlan qonşu korpusda olub, xəsarət almayıb. Gözümün önündə xeyli adam diri-diri yanaraq kül oldu. Özü son vaxtlar həmin xəstəxanada narkomanların sayı həddən artıq çox idi. Görünür insanlar özlərini realizə edə bilmədiklərindən bu yol seçiblər. Nə qədər adam öldü, Allah rəhmət eləsin. Evə gəlmişəm, hələ də o dəhşətli mənzərə gözümün önündən getmir. Gördüklərim dəhşət idi. Statın sonu. Tanınmış bəstəkar, əməkdar incəsənət xadimi Tahir Əkbər dünyasını dəyişib. Axşamaz xəbər verir ki, bu barədə nəğməkar şair Zemfira Əlişqızı məlumat verib. Xatırladıq ki, bir müddət əvvəl Zemfira Əlişqızı bəstəkarın vəziyyətinin ağır olması barədə danışmışdı. O bildirmişdi ki, artıq həkimlər də heç bir müdaxilə edə bilmirlər. İnsultdan sonra nitqi itmişdi, bədəni soyuyur. 20 gün bundan öncə həkimlər bildirdilər ki, heç bir zəmanət vermirik. Bundan sonra neçə gün yaşayacağı Allahın əlindədir. Artıq Bəstəkarlar İttifaqının və Mədəniyyət və Turizm Nazirliyinin də xəbəri var. Qeyd edək ki, Tahir Əkbər 1946-cı ilin yanvarın 20-sində anadan olub. 1960-cı ildə Dzerzinski adına musiqi məktəbinin fortepiano şöbəsinə daxil olub. 1965-ci ildə isə oranı bitirib. 1985-ci ildən keçmiş SSRİ Bəstəkarlıq İttifaqının, daha sonra isə Azərbaycan Bəstəkarlar Birliyinin üzvü olub. Tahir Əkbər müxtəlif janrlarda xor musiqisi, simfonik və kamer əsərləri yaradıb. Simfonik rəylər ilahiyyat mövzusunda yazdığı Amin Nəzəli Azərbaycan profesional musiqisində yeni janrlar hesab olunur. Rejissor Kənan Əmim qalmaqallı açıqlaması ilə şov gündəmini bir-birinə vurmasa yaxşıdır. Yenicə qaz açıqlama verən rejissor bundan sonra bir deyənə 5 qat cavab verəcəyini bildirib. Həddən artıq saf olmaq axmaqlıq əlamətidir. Mənim düşüncəmə görə haqqı deməyən adam axmaqdır. Belə bir misal var, dilsizin nöqtəsindən imansız gələr. 15 ilinə deyiblərsə, aburma qısılıb susmuşam. Amma 40 yaşdan sonra daha susmaq fikrində deyiləm. Mənə can deyənə ay can deyirəm. Bir addım atana 5 addım atıram. Amma vay gündən ki, mənə toxunsunlar. İndiyə qədər əhatəmə, ailəmə sahib olduğum sənətə iynənin ucu qədər söz gəlməyib. Toxunsalar 5 qat artığım deyib cavablarını verəcəm. Heç nədən qorxmuram. Bir dəfə müğənnilərdən biri ilə sözüm çəpləşdi. 2 gün polis bölməsində də yatdım. Mən sözümü deyən oğlanam. Kənan müğənni Fədayi Laçınla bağlı fikirlərinə görə insanlar tərəfindən qınalıldığını da deyib. Fədayəni məlum hadisədə müdafiə etdiyimə görə məni çox qınadılar. Ürək baxmır qarşısındakı avtoritetdir ya nazir. Başa düşmürəm, nazirin sevgilisi olmaq olar avtoritetin yox. Sadəcə olaraq birinin etdiyi cinayət göz qabağındadır, o birininki yox. Ümumiyyətlə, kim kimi sevirsə xoşbaxt olsun. Vəssalam, heç kimə hesab verməsin.